Xorazm viloyati ichki ishlar boshqarmasi yo'l harakati xavfsizligi boshqarmasi tomonidan viloyatning barcha hududlarida doimiy o'tkazib kelinayotgan reyd tadbirlarining navbatdagisi Urganch shahrida o'tkazildi. Yo'l harakati qoidalarini mensimaydigan yoki anglamaydigan yoxud inson hayoti qanchalik qimmatli ne'mat ekanligini tushunib yetmagan ba'zi haydovchilarning quyidagicha qoida buzarliklari aniqlandi. Hurmatli haydovchi, yo'l patrul xizmati inspektorini toxtamasına hərəkətlənib gətirirsiniz. Şünçəli ay tutubmu, şünçəli çüntürüb durubmuz, amma axbarat vasitələri arqalı sadır oturan yol transport hadisələrini göstərib durubmuz. Siz bemalal transport vasitəsini avariya xalatı sadır qılıb, sitafonu taqlaqçı qızıl çıraqında hərəkətlənib durubsuz. Yol patrul xizməti inspektorunu belgələngən qanun qaydalarını xürmət qılarsınmı? Nima üçün əsas şu qayda buzarlıqlarını sadır qılıb durubsuz? Sizə belgələngən tərtibdə ushbu qayda buzarlıqlarınız yüzəsindən Məmuru bəyannama rəsmiləşdirilədi. Avtotransport vasitəniz vaxtinçəlik cərimə meydanına qoydurulardı. Bundan ki, etibarlı olun. Yol hərəkəti qaydalarına əməl qılın hürmətlə edilir. Yəni kol telefonundan kol hərəkətləri davamında faydalanıb transport qatdırırsınız. Sizə də aytdım qalasmı? Hörmətli haydovçu, sizə nisbətən yol hərəkət qaydalarının 12-ci bəndi boyunca hərəkət davamında yəni kol telefonundan kol hərəkətləri ilə faydalanıb gətləşkənlik səbəbli məmur bəyannaməni rəsmiləşdirdim. İmzala bəris. Mərkəz 17 mən mərkəz. 17-ci mərkəz işlədi. İsuzu rusumlu avtobus toxtatıldı. Qayda buzarlığına aid bəni. Qayda buzarlığı, haydovchi hərəkət davamında uyalı kol telefonundan faydalanıb transport başqarıb gətir. Yol hərəkət qaydasının 12-ci bəndi. Yolaçı təşrif fəaliyyəti ilə şüğullanırsınız, doğrumu? Avtobusunuzda hazır yolaçılar var. Bunların həyatı özünüzün kolunuzda, doğrumu? Haydovçu cavab verədi, bir vasitə. Yol hərəkət qaydalarına əməl qılıb doğru hərəkətlənməyiniz gərək. Yolaçı təşrif fəaliyyəti ilə şüğullanıb durursunuz. Haydovçuluq mədəniyyəti var. Belgilənən tərtibdə yol hərəkət qaydalarının 12-ci bəndi boyunca məmur bəyannama rəsmiləşdirilədi. Yəni hərəkət davamında kol hərəkətləri ilə uyalı kol telefondan faydalanğanınız üçün. Hörmətli haydovçu, sizə nisbətən yol hərəkət qaydalarının 12-ci bəndini buzub hərəkət davamında kol hərəkətləri ilə uyalı kol telefondan faydalanğanlığı səbəbi Məmuri bəyannama rəsmiləşdirildi. Bəyannamanı imzala bəriz. Bundan keyin etibarlı olun, yol qaydasına əməl qılın. Sağ olun. Viloyatning har bir hududida, shahar tuman markazlari va hatto qishloqlarda ham olib borilayotgan bu kabi reyd tadbirlari va targ'ibot ishlari aynan nafaqat haydovchi, balki xoh velosipedchi va xoh piyoda bo'lsin, har bir harakat ishtirokchisining huquqiy madaniyatini yuksaltirish va qoidalarga amal qilishlarini ta'minlashni maqsad qilgan joylarda reyd tadbirlari davom etadi.